Salam, Azərbaycan Dilində Xəbərlər Proqramı MB20.00 olan buraxılış efirdədir. Studiyada Emil Əliyevdir. Gizli fayllar məsələsi ilə əlaqədar prokurorluqda dindirilmələr başlayır. Sabiq baş nazir və onun həm partiyalarının materialların yayılması ilə nə əlaqəsi ola bilər? İraqli Qaribaşvili bugün media ilə söhbətində Georgi Qaxariya və Aleksandri Xocevanişvilinin mümkün əlaqələrinə işarə edib. Daxili İşlər Nazirinin xadimlərinin şəxsi heyətlərinin əks etdirinə biləcək materialları kim-kimin sifariş ilə yazıb və yayıb. Bu suallardan başqa istintak sözü gedən failların həqiqi olub-olmadığını da müəyyən etməlidir. Artıq bir neçə gündür ki, gizli izlənməni əks etdirən materiallar ilə bağlı siyasətçilərdən tənqidli bəyanatlar və qarşılıqlı ittihamlar eşidirik. Georgi Qaxariyanın komandasından bildirirlər ki, bu cür ipucularının verilməsi qəbul edilməzdir. Gürcüstan Naminə Partiyasının üzvləri bildirirlər ki, məsələyə dair ilk öncə obyektiv istintak aparılmalıdır. Lero Partiyasında isə məsələ ilə əlaqədar parlamentin növbədən kənar sesiyasının çağırılmasını tələb edirlər. Gizli fayllar məsələsi ilə əlaqədar başladılmış istintak çərçivəsində prokurorluqda dindirilmələr davam etdirilir. Tbilisinin prokurorluğunda müxtəlif mətbuat vasitələrinin nümayəndələri dindiriləcəklər. Yayılmış gizli səs yazılar məsələsi ilə əlaqədar istintakın başladılmasına dair prokurorluq dünən bəyanat yayıb. Mətndə yazılıb ki, Gürcüstan prokurorluğunda mətbuat vasitələri tərəfindən gizli fayllar ilə bağlanmış, yayılmış məlumata dair kommunikasiya gizliliyinin pozulması faktı ilə əlaqədar istintak başlanılıb. Ölkədə ağır epidemioloji vəziyyət mövcudluğunu sürdürür. Təəssüf ki, yenə də yüksək ölüm göstəriciləri qeydə alınır. 60 pasiyent vəfat edib. 2515 nəfərin koronavirusa yoluxması təsdiqlənib. 2829 nəfər sağalıb. Günlük müsbətlik göstəricisi də artıb və 7,81% təşkil edir. Həkimlər vətəndaşlara peyvənd olmağı və maska taxma rekomendasiyasına əməl etməyi məsləhət görürlər. Çiçişvili Uşaq Klinikasına pasiyentlərin aşağı müraciət etmə tendensiyası davam edir. Klinikadan verilən məlumata görə süni tənəffüs aparatına qoşulu sadəcə 2 pasiyent qalır. Onlar arasında ən valizə 45 günlükdür. Körpədə bir sıra xroniki xəstəlik müşahidə olunur ki, bu da vəziyyəti ağırlaşdırır. Ümumilikdə isə 96 koronaviruslu pasiyent müalicə alır, əksəriyyəti uşaqlardır. Reanimasiyaya yerləşdirilən xəstələrin sayı da yarıya enib. Çiçişvili Klinikasından bildirilir ki, gündəlik infeksiyaya yoluxma nisbətinin azalması ilə birlikdə ehtimal edirlər ki, yaxın gələcəkdə uşaqların yoluxma halları sayı azalacaq. Bugündən etibarən ictimai məktəblərdə tədris prosesi başladı, lakin distansional şəkildə Təhsil və Elm Naziri tədris prosesinin başlanması münasibəti ilə şagirdləri, pedagogları və akademik dairələri təbrik etdi. Nazir müraciətində qeyd etdi ki, distansional tədris müvəqqətidir və hər bir şagirdin təbii məktəb mühitinə qayıtması üçün rekomendasiyalara yüksək həssaslıqla əməl edilməsi artıq oktyabrın 4-də infeksiyaya yoluxma nisbətinin 4%-dən aşağı olacağı şəhər və kəndlərdə, auditoriyalarda və sinif otaqlarında tədris prosesinin bərpa olunacağı planlaşdırılır. Epidemioloji vəziyyətdən irəli gələrək uşaq bağçalarında tərbiyə təlim prosesi bugün bərpa olunmayıb. Paytaxt merinin qərarına əsasən ərzaq məhsulları 188 müəssisənin tərbiyə alan körpələrə paylanılacaq. 10 məhsuldan ibarət olan mövcud qida rasionu 50 min azyaşlıya paylanılacaq. Uşaq bağçalarının idarə edilməsi agentliyinin rəhbərinin Qıldanidə yerləşən 102 saylı uşaq bağçasında layihənin gedişatı ilə tanış olub. 20 illik problem həllini tapıb, Center Point-dən zərər çəkmiş 6000-ə dək ailə öz mənzilini alacaq. Natamam inşaat prosesini başa çatdıracaq olan konkret şirkətlərə memorandumu paytaxt meri imzalayıb. Söhbət 77 şirkət üçün yazılmış fərdi şərtlərdən gedir. Ümumilikdə isə inşaat prosesi 4 il ərzində başa çatacaq. Bölgədə inkişaf edən hadisələr və yeni reallığı nəzərə alaraqdan qonşu ölkələrə effektiv əməkdaşlıq ölkənin təhlükəsizliyi, stabilliyi və sabit inkişafının yeganə yoludur. Bu barədə Gürcüstanın baş naziri Türkiyənin Ədliyyə naziri ilə hökumət administrasiyasında keçirilən görüşdə bildirib. İraqli Qaribaşvili Türkiyənin Gürcüstanın suverenliyinə, ərazi bütövlüyünə və Avroatlantik inteqrasiyasına verdiyi dəstəyə görə Abdulhamid Gülə təşəkkür edib.
Dövlət Xidmətlərinin İnkişafı Agentliyi elektron bazaya istinadən Mərkəzi Seçki Komissiyasına potensial seçicilərin məlumat bazasını təqdim edib. Agentlik tərəfindən MSK-ya təqdim edilən siyahıda 3.540.639 potensial seçici var. MSK-dan verilən məlumata görə məlumatlar işləndikdən sonra yenilənmiş seçki siyahlarının ictimaiyyətə açıq versiyası seçki qeydiyyatı olan partiyalar, təşəbbüskar qruplar, seçki qanunvericiliyi ilə müəyyən edilmiş müşahidəçi təşkilatlar və seçicilər üçün əl çatandır. Gürcüstan Milli Bankı pul siyasətinin faiz dərəcəsini dəyişdirməyərək 10% olaraq saxlayıb. Milli Bankın məlumatına görə inflasiya son zamanların mühim qlobal problemi olaraq qalır və həm inkişaf etmiş ölkələrdə, həm də inkişaf etməkdə olan ölkələrdə qiymətlərin artım tendensiyasının proqnozlaşılan həddi aşmışdır. İllik inflasiya Gürcüstana gözlənilənindən daha yüksək, demək olar ki, 13% təşkil edib. Milli Bankdan verilən məlumata görə, inflasiyanın ilin sonuna qədər yüksək səviyyədə qalacağı gözlənilir. Buna görə komitə üçot dərəcəsini cari səviyyədə saxlamaq qərarını verir. Pul Siyasət Komitəsi növbəti iclası 2021-ci ilin oktyabrın 27-sində keçiriləcək. İqtisadi aktivliyin bir qədər yavaşlaşmasına və pandemiyanın növbəti dalğasının mümkün mənfi nəticələrə baxmayaraq biznes sürətli canlanma gözləntisindədir. Bu barədə bəyanatı Gürcüstan Biznes Asosiasiyası yayır. Araşdırmanın nəticələri sənəddə öz əksini tapıb. Sənədə əsasən sorğuda iştirak edən şirkətlər mövcud vəziyyətlərini və növbəti 6 ay üçün gözləntilərini müsbət qiymətləndiriblər. Bununla yanaşı araşdırmaya əsasən biznes mühiti artıq kəskin pisləşmə gözləmir. Bu isə o deməkdir ki, əvvəlki ildən fərqli olaraq COVID-in biznesə yaratdığı mənfi təsirlər azalıb. Kutaisi'nin Avropa istiqamətində daha bir müntəzəm uçuş təyin olundu. Wizz Air bu dəfə Krakov istiqamətində uçuşları bərpa etdi. Polşaya uçuş həftədə 2 dəfə həyata keçiriləcək. Krakov sentyabr 28-dən etibarən Kutaisi Beynəlxalq Hava Limanından da getmənin mümkün olacağı Polşanın 5-ci şəhəridir. Bu sizə 20:00 üçün çatdıracağım son xəbər idi. Sağ olun, salamat qalın.